Bu problem ölümə gətirib çıxaran əsas səbəblərdəndir. Çünki qəfil baş verir və həyatı iflic edir. Sözün əsl mənasında iflic nədir? İflic riski niyə var və bundan necə qorunmaq olar? Yüksək ixtisaslı həkim nevroloq Hüseyn Sultanov studiyamızda olacaq. Suallarımıza cavab verəcək. İfliclərin müasir yanaşması, təsnifatı və bunların müasir müalicə metodikaları haqqında danışacaq. Kimlər bu təhlükə ilə qarşı-qarşıyadılar? Baş ağrıları bu xəstəlikdən xəbər verə bilərmi? İfliclə bağlı bütün suallarınıza cavab tapacaqsınız. Canlı efirimizdə diqqətiniz bizdə olsun.